yoluna devam eder. Oktay evden çıxır, Mamakan bağının yanından keçir. Burada Arif Babayev bizə daha bir şəhər mədəniyyəti elementini nümayiş etdirir. Səhər həddindən artıq tezdən olmasına baxmayaraq, burada olan heykəlcikləri yaşlı bir kişi yuyur, sabunla təmizləyir. Bu bir şəhər mədəniyyəti idi. Şəhər mədəniyyətinin daha bir epizodu şəhərin küçələrinin sulanması səhnəsində göstərilir. Bu bir saflıqdır, bu bir təmizlikdir və insanlar səhər-səhər işə gedərkən artıq təmiz küçələrdən keçib getməli idilər. Ay sarı çəp gəl, xatırıma köynək, gəlin aralısan, özü göyçək, sözü göyçək, haram aralısan. Suçiliyən maşın İstiqlaliyyət o zamanki Kommunistiska küçəsi ilə irəliləyir və oradan Hüsü Hacıyev küçəsinə dönür. Hüsü Hacıyev küçəsindən isə üzü biz dayandığımız istiqamətə 16 nömrəli avtobus, şəhər içərisindən aeroporta işləyən xüsusi avtobus marşrutları vardır və o indiki dəmir yol idarəsinin yanında xüsusi dayanacağa malik idi. Oradan insanlar hər bir saatdan və yaxud da yarım saatdan bir müəyyən periodlarla əyləşər və aeroporta yollanardılar. Oktay da eynən belə hərəkət edir. İrəlidə onu məktəb zamanından özünün hələ müəyyən etmədiyi ilk sevgisi Əsmər ilə görüş gözləyir. ...1971-ci ildə film çəkilərkən Bakı aeroportu yenidən tikilmişdi. Köhnə aeroport Zabratda idi. Oktay bu barədə Əsmərə də məlumat verir. İndi də bizim aeroportumuz təzədir. Yeni aeroportumuz hədsiz dərəcədə müasir və hədsiz dərəcədə gözəldir. 1971-ci ildə tikilən aeroport da müasir və gözəl idi. Və hər bir rahatlığı var idi. Zamana keçir və bu tikililər bir-birini əvəz etsə də Azərbaycan filmlərində bizə yadigar olan yerlər olaraq qalmaqdadır və Gün Keçdi Bədii filmində o zaman üçün təzə olan aeroport ekranlarda görünür. Salamat qalın. Yaxşıyam. Sağlıqla qalın, qəşəng. Sağ olun. Sağ olun. Salamat qalın. Çox sağ olun, sağ olun. Sağ olun. Yaxşıyam. Əsmər. O mənim uşaqlıq dostum idi. 10 il bir sinifdə oxumuşdu. İlk məhəbbətim deyildi, yox. Biraz xoşum gəlirdi ondan vəssalam. Heç bilmirəm, mənim ilk məhəbbətim olubmu? Yadıma gəlmir. Gözləmirdin. Açığın deyim ki, yox. Elə bildim ki, telegramını almamısan. Çamadanın anı? Yoxdur, heç nəyim yoxdur. Elə belə gəlmişəm. Səni görməyə. Məni? Hə, səni. Thank you.
aeroportdan şəhərə gələn və taksidə əyləşərək məcburi svitoforun dayanacağında gözləməli olan və bu zaman gediş səhnəsini xatırlayan Oqtay və Əsmər. Oqtay bax burada ağacların arasında dayanmışdı və cəsarət etmirdi artıq ailə qurmuş Əsmərə yaxınlaşmağa, onu yola salmağa. Ona görə kənardan dayanmışdı və bu yerdə Emin Sabitoğlunun bəstələdiyi həmin o mahnı səslənir. Noyabr ayının 2-si Emin müəllimin ad günüdür və bu filmi həm də onun ruhunu şad etmək üçün bu fantastik dərəcədə gözəl mahnıları bir daha eşitmək üçün biz Gül Keçdi Bədii filmini işləməyə qərar verdik. O ki qaldı, Oqtaya filmin son epizodlarına qədər o tutduğu yoldan geriyə çəkilmədi. İş ondadır ki, təsəvvür edin, Moskvadan öz ailə üzvlərindən xəbərsiz olaraq Bakıya bir zamanlar sevdiyi insanı ad gününə təbrikə gələn bir qadın, onu qarşılayan, bütün günü birlikdə keçirən, amma cəsarətsiz demək bəlkə də düzgün olmazdı, amma bu yerdə xatırlayıram ki, ssenari üstündə Həsən Məmmədovun Anarla bir mübahisəsi də olmuşdu. İş ondadır ki, ssenariyə əsasən cütlük, Əsmər və Oqtay, Oqtayın evinə gəlib çay içərkən orada müəyyən məhəbbət səhnələri olmalı idi. Həsən Məmmədov ona qarşı qəti çıxışlar edir. Olmaz, bunu göstərmək mümkün deyil, bu bizim mentalitetə uyğun deyil. Bəlkə indiki zamanda filmin belə alınmağı onun davamına da müəyyən bir təsir göstərərdi. Amma həmin zaman üçün bunu etmirlər. Baxmayaraq ki, bu filmdə öz fikirlərini açıq-saçıq şəkildə bildirən baxışlar var, sözlər var. O zaman onu sevmirdim, səni sevirdim, sən isə lap keydin deyən Əsmərin fikirləri kifayət qədər açıq və kifayət qədər dolğundur. Əgər onu sevmirdinsə, bəs niyə ona ərə getdi, niyə, deyə Əsmərdən hirslə soruşur və hər ikisinin bir-birinə qarşı müəyyən sevgi hissləri həmin o ana qədər yaşamaqdadır. Diqqət yetirin Əsmərin Oqtaya nə cür baxmağı və Oqtayın da Əsmərə müəyyən suallar verməyi və hər dəfə Cəmaldan danışarkən qıcıqlanmağı. Bu, keçmiş məhəbbətdən xəbər verir və bir də bu ilk məhəbbət kimidir, onu qoruyub saxlaya bilmirsən. Əfsuslar, vağzal səhnəsi qatarın getməyi ilə əlamətdardır. Hətta el arasında da belə bir söz var. Filan kəsin qatarı getdi. Əfsuslar. Düşürsən yadıma, yağan da yağışla. Bağışla gözəm, bağışla. Sirdaş. 5 mərtəbə 20-ci illərin əvvəllərində Bakıda tikilən ilk 5 mərtəbəli binanın məhz bu yerdə salındığından etibarən bu məhəllə elə 5 mərtəbə adlanmaqda davam edir indinin özünə qədər. Kinorejissor Arif Babayev hökmən bu yeri lentə almalı idi və maraqlıdır. Köhnə bakılılar Dram teatrının yaxınlığında demək olar ki, ona lap bitişik bir yerdə olan məşhur bir kafeni yaxşı xatırlayırlar. Fərhad kafesi. Təxminən hündürlükdə yerləşən bu yerin qarşısında olan, açıq yerdə olan kafeni Arif Babayev hökmən öz filminə salmalı idi. Biz indi həmin məkandayıq və mən təxminən deyil, tam dəqiq olaraq həmin kafenin yerini sizə nümayiş etdirəcəyəm. O kafe, bax burada, Grand Otelin yerində idi. Yaxınlaşaq və təxminən həmin o rakursu yenidən bərpa edək. Maştağalı Ağasəlim Xəlilov şəhərdə xeyli məşhur bir insan idi. Çoxlu sayda dostları vardı və dostları tez-tez onun sahibi olduğu bəlkə birbaşa sahibi olmasa da, amma hamı onu Ağasəlimin kafesi kimi tanıyırdı. Fərhad kafesinə gələr və burada saatlarla oturub həm söhbət edər, çay içər və bir də dadlı təamlardan dadardılar. Təbii ki, Arif Babayev şəhərin məşhur insanlarını çox yaxşı tanıyırdı və öz dostunun kafesini bu filmdə canlandırmalı idi. Oqtay təxminən bax bu yerdə, kafedə əyləşmişdi. Əsmər onun yanında idi. Arxadan plan kimi
hemen o bina ve üstünde Müslüm Magomayev'in portreti asılmıştı. O zamanın en meşhur isimleri bu filmde öz yerlerini almışlar. Hayat Müslüm Magomayev diye plakatta deyilirdi. Kafede eyleşerken Qadir Rüstemov'un ifasında Sona Bülbüller mahnısı, o zamanlar devde olan en meşhur mahnılardan biri seslenirdi. Hədsiz dərəcədə səliqəli geyimdə olan Qarson bəy süfrəyə təamları düzdükdə arxadakı 5 mərtəbəli bina da görünürdü. Bir sözlə, kafe səhnələrinin lentə alındığı biz yerdəyik. Sanki heç bir şey dəyişməyib. Hal-hazırda burada otel olsa da, otelin qarşısındakı bu kafe bizi 71-ci ilə aparır. Gün keçdi bədii filminin epizodlarından birinin lentə alındığı bir məkana. Kızın necədir? Büyüyüp? Hı. Ha, büyüyür. Daha iyi ki kızdı. Adı nedir? Sevinç. Senin bu ad hoşuna gelir. Hı hı. Yaxşı addı. Yine bir şey istiyorsan? Sağ ol, bəsdi. Bakı Dövlət Sirkinin binası 60-cı illərin ikinci yarısında Bakıda tikilən binalar içərisində özünün cəsarətli formaları ilə və qeyri-adi naxışları ilə fərqlənir. Gün keçdi bədii filmində bax bu yer ilə gəzə-gəzə gəlib keçirlər və hətta orada onların arasında maraqlı bir diyaloq da olur. Əsmər soruşur, niyə evlənmirsən? Ömürlü subayla almaq istəyirsən yoxsa? Yox, niyə ki? Gide içeri şehre. Korkuram ki kanın qaralsın. Niçin? Böyük Qala küçəsinin bax bu tini faytondan enən Əsmərlə Oktay üçün əlamətdar idi. Yeri gəlmişkən həmin o dövrlərdə 71-ci ildə Gün keçdi bədii filmi çəkilərkən bu yerdə pilləkanlar yox idi. Daha sonraki dövrlərdə müəyyən abadlıq işləri aparılarkən burada pilləkan etdilər. O ki qaldı faytonda içəri şəhəri gəzən Əsmərə və Oktaya onların reaksiyasından çox 3 nöqtə qoyulan və yaxud düşüncələr üçün əsas yaradan amil faytonçunun reaksiyasıdır. İçəri şəhərə gələrkən o nədənsə qeyzlənir, sanki əsəbləşir, gəlmək istəmir içəri şəhərə. Arif müəllim burada da bizim üçün, düşünmək üçün əsas yaradıb. Niyə görə faytonçu belə reaksiya verir, sərt reaksiya verir? İçəri şəhərə zəhmət olmasın. Ya içəri şəhərə gəlmək istəmir, ya içəri şəhərin dağıdılması onun da ürəyindən deyil, hətta faytonçu olsa belə. Və yaxud da nöqtələr, nöqtələr, nöqtələr. Oktay, bu dünge mənə tanış gəlir. Elədir ki, var, odur ev bizim evdir. Yoxdur, söküblər evinizi. Necə yəni? Qardaş, sən səhv eləmirsən. Mən Vasif Babayevam. Hələ Ariflə Vasif də eynidir. Hərdən bir görürsən ki, mənə səhv eləyirlər Ariflə. Sonra deyirlər ki, axı sən Arif Babayevsən, rejissor. Deyəm, yox, mən rejissoram, mən də Vasif Babayevam. Arif rəhmətə gedib, rəhmətli 83. Allah rəhmət eləsin, torpağı sanı yaşayasınız. Evinizin yerinin yanında gördüm, bir anlığa elə bildim ki, özü də oturub baxır. Bəli. Bu ev sənin yadında olmalıdır. Sizin eviniz onunla üzbə öz idi. Sizin evin yeri təxminən onda buralar mıdır? Hələ bizim evin yeri babur olub. Görürsən, orada balaca gül çiçək var. Mən foto şəkillər görmüşəm, bax burada bir bina vardı. Səhv eləmirsə, 2 mərtəbəli bir binaydı. Ehtimal eləyirəm ki, Əsmərin evi həmin o binaydı. Əsmərin evi babur deyildi. Bu, bax burada deyilmişdi Əsmərin evi. Əslən evləri. Bir də orada Əsmərin çərçivə arxasında dayanıb evlərinə baxmaqları səhnələri lentə alınıb. O da səhv eləmirəmsə Şirvanşahlar. Şirvanşahlar mı girəcəyinin barmaqlı dəmir barmaqları diyorsunuz? Gəlin orada yaxınlaşın. Gəl yaxınlaşalım böyle.
o əsməri çəkmək anı, onun çox böyük mənası var o qadının, İçəri şəhərə.